Salam. 23 fevral tarixinin ilk xəbər buraxılışı ilə qarşınızdayıq. Ölkədə və dünyada baş verən ən son xəbərlərlə sizi tanış edəcəyik. Studiyada sizinlə Günay Muraddır. Əvvəlcə anonslarımız var, izləyək. Ermənilərin qaldırdığı iddialar növbət dəfə rədd edildi. Beynəlxalq Ədalət Məhkəməsi qərarını açıqladı. Rusiyanın Xarici İşlər Nazirinin ölkəmizə səfər edəcəyi tarix açıqlandı. Sergey Lavrov Bakıda hansı məsələləri müzakirə edəcək? Qəhrəmanlığı ilə adını Azərbaycan tarixinə həkk etdirən şəhidimiz Muxtar Qasımlının doğum günüdür. Ermənilərin irəli sürdüyü iddialar növbəti dəfə rədd edilib. Belə ki, Laçın yolunda davam edən etirazlar və güya Azərbaycanın Qarabağdakı sakinlərin təbii qazını kəsməsi ilə bağlı qaldırılan məsələləri Beynəlxalq Ədalət Məhkəməsi əsassız sayıb. Azərbaycan Xarici İşlər Nazirliyi qərara öz münasibətini də bildirib. Azərbaycan Xarici İşlər Nazirliyi Beynəlxalq Ədalət Məhkəməsinin irqi ayrı-seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında Beynəlxalq Konvensiyanın tətbiqi ilə bağlı işlər üzrə 22 fevral 2023-cü il tarixli qərarlarına münasibət bildirib. Biz məhkəmənin 7 dekabr 2021-ci il tarixli əvvəlcədən verdiyi qərara əsasən Ermənistanın hələ də tərəflərin mübahisəsini gərginləşdirməkdən çəkinmək öhdəliyi altında olduğunu etiraf etməsini alqışlayırıq. Məhkəmənin Ermənistan tərəfindən minaların yerləşdirilməsinin müvəqqəti tədbirlərə uyğun olmadığı barədə əvvəlki qətnaməsinə yenidən baxmamaq qərarı mahiyyəti üzrə qərar deyil və Azərbaycan bu məsələdə Ermənistanın cavabdehliyini davam etdirəcək. Azərbaycan həmçinin Ermənistanın Azərbaycandan etirazların təşkil edilməsini və dəstəklənməsini dayandırmasını və Qarabağa təbii qazın və digər kommunal xidmətlərin verilməsini dərhal bərpa etməyi tələb edən Ermənistanın tələb etdiyi tədbirləri məhkəmənin rədd etməsini alqışlayır. Məhkəmə qərarında Azərbaycanın Laçın yolunda təhlükəsiz hərəkəti təmin etmək üçün öz səlahiyyətləri və əmrləri ilə bütün tədbirləri gördüyü və bundan sonra da görməyi öhdəsinə götürdüyü barədə Azərbaycanın bəyanatını və 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyannamənin şərtlərini nəzərə alıb. Azərbaycan beynəlxalq hüquqa uyğun olaraq bütün insanların hüquqlarını qorumağa davam eləyəcək və Ermənistanı davam eləyən insan hüquqları pozuntularına görə məsuliyyətə cəlb eləyəcək, deyə Xarici İşlər Nazirliyinin bəyanatında bildirilir. Azərbaycan, Ermənistan münasibətlərinin normallaşması üçün səylərin gücləndirildiyi bir vaxtda qarşı tərəf əzəli xislətindən əl çəkməyərək danışıqları pozmaq üçün əlindən gələni edir. İllərdir Qarabağdakı sərvətlərimizi talamaqları bəs deyilmiş kimi, ekofeallarımız bununla bağlı keçirdiyi aksiyanı da bütün dünyaya blokada, gərgin humanitar vəziyyət kimi qələmə verməyə çalışırlar. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan isə ən yumşaq şəkildə desək, beynəlxalq ictimaiyyətin başına corab hörməklə məşğuldur. Azərbaycan Xarici İşlər Nazirliyi erməni nazirinin son bəyanatlarını şərh edib. Fevralın 22-sində Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın və Lüksemburqun Avropa Məsələləri və Xarici İşlər Naziri Jan Asselborn'la birgə mətbuat briefingi zamanı səsləndirdiyi fikirləri qətiyyətlə pisləyirik. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Ermənistan Xarici İşlər Naziri hər zaman olduğu kimi sülh prosesi üzrə aparılan müzakirələri və danışıqları təhrif edərək manipulyasiya ilə məşğul olur. Ermənistan tərəfi verdiyi bəyanatla bölgədə sülhdə maraqlı olmadığını bir daha nümayiş etdirir. Azərbaycanın təbii sərvətlərinin talanması, qanunsuz erməni silahlı qüvvələrinin rotasiyası, mina və sursatların daşınması, üçüncü ölkə vətəndaşlarının Azərbaycan ərazisinə qanunsuz keçidi ilə bağlı Laçın yolundan sui-istifadə hallarının qarşısını almaq məqsədi ilə Azərbaycan tərəfinin sərhəd nəzarət buraxılış məntəqəsinin qurulması təklifinin güc tətbiqi kimi qiymətləndirilməsi bir daha göstərir ki, Ermənistan Laçın yolunda şəffaflığın təmin edilməsində maraqlı deyil. Ermənistan tərəfinin yalnız humanitar məqsədlər üçün nəzərdə tutulan Laçın yolundan sui-istifadə hallarına son qoyacaq sərhəd nəzarət buraxılış məntəqəsi təklifindən imtina etməsi bir daha göstərir ki, Ermənistan tərəfinin əsl niyyəti etiraz aksiyalarının blokada və gərgin humanitar vəziyyət yaratdığı barədə iddialarını təkrarlamaqla yoldan 10 noyabr 2020-ci il üçtərəfli bəyanata zidd olan qeyri-qanuni məqsədlər üçün istifadəni davam etdirməkdir. Bu, bir daha sübut edir ki, əslində Laçın yolunda aksiyaların humanitar vəziyyət yaratdığı iddialarının heç bir əsası yoxdur və Ermənistan bu iddiadan yalnız siyasi məqsədlər üçün istifadə edir. Azərbaycan Qarabağ bölgəsində yaşayan erməni sakinlərin hüquq və təhlükəsizliyi ilə bağlı beynəlxalq mexanizm,
Habelə erməni sakinlərlə diyalog məsələsi barədə Ermənistanın iddialarına gəldikdə qeyd etmək istərdik ki, Münxen danışıqlarında açıq aydın qeyd edildiyi kimi bölgədə yaşayan erməni əsilli sakinlərin hüquq və təhlükəsizliyi Azərbaycan Respublikasının konstitusiyası və qanunvericilik aktlarına uyğun olaraq təmin ediləcək. Azərbaycan tərəfi həmçinin Qarabağ bölgəsində kənardan gələn və özünü erməni sakinlərin nümayəndəsi kimi təqdim edən şəxslərlə deyil, əvvəllər olduğu kimi erməni sakinləri təmsil etmək hüququ olan nümayəndələrlə dialoq aparmağa hazır olduğunu bəyan edib. Ermənistan beynəlxalq hüququ norma və prinsiplərinə, habelə ölkələrin qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyü və suverenliyini tanıdıqları Praqa və Soçi razılaşmalarına uyğun olaraq Azərbaycanın daxili işlərinə qarışmamalı və ərazi iddialarından əl çəkməlidir. Lüksemburq nazirinin bölgədəki vəziyyətdən xəbərsiz şəkildə və beynəlxalq hüququ müvafiq prinsiplərinə tamamilə zidd olaraq nümayiş etdirdiyi qərəzli mövqeyi tamamilə əsassızdır. Görünür ki, əvvəllər olduğu kimi, Lüksemburq tərəfi Ermənistan tərəfinin saxta təbliğatının əks olunduğu tezislərdən istifadə təcrübəsindən hələ də əl çəkməyib. Bu kimi təxribat xarakterli və qərəzli bəyanatların bölgənin beynəlxalq hüquq prinsiplərinə hörmət əsasında gələcək inkişafı və tərəqqisinə mane ola bilməyəcəyini bir daha bəyan edirik deyə Xarici İşlər Nazirliyinin bəyanatında qeyd olunub. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycana səfəri zamanı üçtərəfli razılaşmaların həyata keçirilməsinə xüsusi diqqət ayıracaq. Bunu Nazirliyin rəsmi nümayəndəsi Mariya Zaxarova bildirib. Qeyd edək ki, Lavrov fevralın 27-28-də ölkəmizə səfər edəcək. Onun Azərbaycanlı həmkarı Ceyhun Bayramovla danışıqları nəzərdə tutulub. Lavrovun Prezident İlham Əliyev tərəfindən qəbul edilməsi də planlaşdırılıb. Səfərin ikinci günündə isə Lavrov Bakıda Azərbaycan-Rusiya Ekspert Şurasının plenar iclasında iştirak edəcək. Vətən müharibəsində göstərdiyi qəhrəmanlıqla adını xalqımızın tarixinə əbədi olaraq həkk etdirən şəhid Muxtar Qasımlının anadan olduğu gündür. Azərbaycan çempionu olan Muxtar müharibənin 6-cı günündə şəhadət zirvəsinə ucalıb. Vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Bugün 44 günlük vətən müharibəsində şəhid olan Muxtar Qasımlının doğum günüdür. Şəhidimiz 1993-cü il fevralın 23-də Bakıda anadan olub. O, 1999-cu ildə Bakı şəhəri 318 nömrəli tam orta məktəbə daxil olub və 2009-cu ildə məktəbi bitirib. 2009-2013-cü illərdə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının kickboxing fakültəsi üzrə bakalavr təhsil alıb. Erkən yaşlarından idmana maraq olub, dəfələrlə yarışlarda iştirak edib və mükafatlara layiq görülüb. O, 2019-cu ildə fitness üzrə Azərbaycan çempionu adına layiq görülüb. Muxtar Qasımlı 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Füzuli uğrunda gedən döyüşlərdə şücaət göstərib. Oktyabrın 2-sində Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bakı şəhəri Qala qəbristanlığında dəfn olunub. Vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Davam edirik. Kirayə pulunu verə bilmədiyinə görə qadın 8 yaşlı qızı ilə küçədə qalıb. İnsanlardan yardım uman qadını sosial sığınacağa yerləşdirmək istəsələr də o bundan imtina edib. Əməkdaşlarımız həmin xanıma yardım göstərməyə çalışıblar. Sujetimizi izləyək. Axşamınız xeyir olsun. Necəsiz? Siz niyə bu vaxtda axşam burada oturmuşsunuz? Uşaqla siz? Kvartant pulunu vermədiyim üçün çıxardıblar evdə. Kirayə qaldığı mənzildə 2 aydır ki, aylıq ödənişi ödəyə bilməyən Turanə Xəlilova artıq 10 gündür ki, şəhərin müxtəlif yerlərində, yol kənarlarında bu cür azyaşlı övladı ilə oturur, gecəlir və çıxış yolu axtarır. 400 manat ödəməliyəm, ödəyə bilmirəm. Ürək əməliyyatından təzə çıxmışam, işləyə bilmirəm. İşləyirdim, verirdim, indi işləyə bilmirəm deyə çıxardım. Kimisə gözləyirsiniz yoxsa necə? Heç kimi gözləmirəm. Bəs nə düşünürsünüz bəs? Köməkliyə eləyirlər yoldan keçənlər. Burada oturmaq istəyirsiniz səhərə qədər yoxsa? Səhərə qədər yox, gəlin var, gəlin gəlib aparacaq evə işdədir. İki gün dolarda qalıram, ondan əlavə
Ondan qabaq parkda qalırdıq, skameykada. Sığınacağa yerləşdirmək istəyirsiniz? Məlumə yerdə heç qalmıram. Kömək elərdi sizə, bir adəti qurumlara deyərdi. Ya elə kömək eləyən, elə kirayamı versin, gedim evimdə qalım da, nə gəzirəm küçədə. Axı uşağı da ziyandı. Uşağı gəlim var, qoyacam onlarda. İki yaşı var? 8. Burada indi oturmuşsunuz da, hava qaralıb, axşamdır, indi birazdan gecə olacaq, hava da soyuyub. Bəs nə vaxta qədər burada oturmaq istəyirsiniz? Nə bilim, nə vaxta qədər hürmət eləyəcəklər o qədər. Ev sahibi ilə 9 ildir qalırsınız da həmin evdə. Ola bilməzdi, məsələn, biraz möhlət verərdi, 2 aydır deyirsiniz. Onun da qızı tezə rəhmətə gedib, cavan deyə qəbirdaşı almalıyam. Daha bir ay yola verdi, ikinci ayda gəldi, yükləndi. Başqa qohumunuz, tanışınız yoxdur? Rayonda da mı, burada iskəsəm. Ola bilərmi məsələn də? Heç olmasa bir günlük gedib qalardı sığınacaqda, müvəqqəti olaraq? Nəyət qoy getmərəm. Dediniz ki, işləyirdiniz, aylıq ödənişi, kirayını verirdiniz. Artıq işləmirsiniz və ona görə də ödəniş edə bilmirsiniz. Harada işləyirdiniz? Kafedə xadimət işləmişəm, hafızın işləmişəm. Necə oldu ki, çıxarıldınız? Yəni ki, niyə işdən çıxartdılar sizi? Çıxartmadılar, özüm çıxdım, xəstə düşdüm, ondan sonra əməliyyat olundum, ondan sonra da işləyə bilmirəm. İndi iş axtarırsınız, tapa bilmirsiniz, yoxsa? Yox, işləməyə gücüm yoxdur. Əməliyyata görə elə bir 2-3 ay işləməməliyəm. Mən də yardım istəyirəm ki, mənə heç yemək içməyə yardım istəyirəm, mənə köməkli olsun ki, evimin kirasını verib yaşayayım. Bu yardım sizə nə vaxta qədər olmalıdır? Heç düzəlincə, heç bu problemimdə də bu aydır. 2 ay 400 manat ödəniş olmasa, ondan sonra heç nə? Ondan sonra özüm həll eləyəcəm yavaş-yavaş. İşləməsə necə olacaq? Yığıram da dərdəmir, yığıb dolanacaq. Və yardım istəyirəm tək qadına, bir uşaqla, ailəm yox, bir şeyim yox, özüm də kirə qalıram, çətinliyim də çoxdur, köməyim də yoxdur. Salam, axşamınız xeyir. Kömək təklif eləyirsiniz deyəsən. Mən deyirəm ki, anam yaşdadır, getsin, mən də kirə qalıram. Onun dəxli nədir? 2 dənə bala uşağıma gedək bizə, çörək yesin, yemək yesin, qulluq eləyim, nə lazımdır kömək eləyim. Düz deyə elə pullu adam deyiləm mən. Amma gücüm çatandan da kömək eləyim. Gedək ay xala, valla gedək sənə qal bizdə, soyuqdur, bu gecə vaxtı burada nətə qalsın. Deyir ki, bu soyuqda küçədə qalmayın, gedək bizə, evimizə gedək. Gedmək istəyirsiniz? Gəlin gələ gedəcəm. Fakt adam sizə kömək təklif eləyir. Gedək, nə bilim, uşaq da biz, özümüz bir qırağı uşaq var. Uşaq yazıq da axı, qardaş. Uşaq orada nətə qalsın, adamın ürəyi ağrıyır. Ən azından gecə burada qalmayın da, soyuqda. İnsan sizə kömək təklif eləyir, bunu hər adam hər adam eləmir bu vaxtı, indiki zamanədə. Gedək bizə xala, qurban sizə, dur gedək. Burada qalmayın, uşaq yazıq deyə uşaq. Bu gecəni qalmayın yolda. Bəlkə indi sabah bir yol tapılar, çıxış yol tapılar. Gecə qalsın da bizdə də. Gəlin gələ gedəcəm. Allah. Gəlin bırax artıq, gecdir, hava soyuqdur. Tanıyıram mən evini. Deyir apar gəlin gələ. Tanıyırsınız evi? Gedək. Xanım deyir ki, onun bir tanışı var, həmin evə getmək istəyir, həmin evdə qalmaq istəyir və bizdən yardım istəyir ki, maşınla aparaq və vətəndaş köməyi təklif elədi, amma xanım ondan imtina elədi və bir tanışının olduğunu deyir. İndi gedək həmin evə, həmin ünvana. Gedək xanım, gedək. Maşınımız oradadır. Baxıram kanalınıza. Çox gözəl kanaldır. Valla düz, düz danışan, hər şey öz qaydasındadır. Sağ olun, Allah canınız sağ olsun. Bura indi kimin evidir? Bura qız var, elə yoldan tanıyırım. Onun evidir. Gəldiniz onun evinə? Hə, 2 gündür qalırıq, burada qalacaq yerimiz yoxdur deyə. Nə düşünürsünüz indi? Bundan sonra nə fikirləşirsiniz? Bundan sonra heç nə kömək eləyirəm ki, mənə kiramı versinlər, evimə çıxım gedim başqa heç. Həmin ünvana? Bəli, həmin ünvana, çünki mənə şərəf vermişəm, amma oradadır. Hər bir şey. Bu saata çatdıracaqlarımız bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, yeni gündə görüşmək ümidi ilə. Salamat qalın.